Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bildiyimiz kimi, artıq mübarək Ramazan ayı daxil olubdur və Allah ziyafəti, Allah qonaqlığı adlanan bu ay hər birimizə mübarək olsun inşallah. Və bu ayın fəzilətləri haqqında yəni çox danışmaq olar. Bir tək bunu deməklə kifayətlənirəm ki, bu ay sözün həqiqi mənasında rəhmət aydır. Bu ay məğfirət aydır. Allah göyün qapılarını açıbdır və şeytanı zəncirləməklə insanlara bir şans veribdir ki, bu 12 ay ərzində, bu 11 ay ərzində etdikləri günahları bu ayda bağışlasın. İnşallah bizlər də çalışaq ki, bu ayı qənimət bilək. Bu ayda çalışaq ibadətlərimizə xüsusi diqqət eləyək, namazlarımıza xüsusi diqqət eləyək. Quranla mənus olaq. Bilirik ki, Allah Taala'nın yer üzərində olan bilavasitə, birbaşa danışıq vasitəsi, Allahla ünsiyyət vasitəsi olan Quran-ı Kərimdir. Bu ayda çalışaq Quran-ı Kərimlə mənus olaq. Biz bilirik ki, bizim cəmiyyətimizdə sözün həqiqi mənasında Quran məzlumdur. Və yalnız Quranı bizim cəmiyyət yas mərasimlərində, hüzün mərasimlərində yada salırlar. Ancaq çalışaq bu ayda Quranla xüsusi Qurana diqqət yetirək, Quranı canlandıraq. Həzrət Peyğəmbərimiz də buyurur ki, hər bir şeyin baharı vardır və Quranın baharı da Ramazan ayıdır. Ona görə də çalışaq ki, Allahın bizim aramızda Allahın və Peyğəmbərin əmanəti olan Qurana xüsusi diqqət edək. Və çalışaq bu ayda kimsəsizləri, kasıbları, miskinləri sevindirək. Bilirsiniz, Allah bu ay tövbə ayı qərar vermişdir. Ancaq rəhmət ayı qərar vermişdir. Ancaq rəhmətə gərək layiq olasan, ləyaqətin ola. Rəhməti özünə şamil eləyə biləsən. Bunun da başlıca yolu kasıblara, kimsəsizlərə əl tutmaqdır. Mən buradan xüsusilə imkanlı şəxslərə, əlində imkan olan, əlində vəzifə olan insanlara səslənirəm ki, bugün əlinizdə olan bu imkanatdan çalışın ki, kimsəsizlərə, xüsusilə də bugünkü bu ağır şəraitdə kasıb insanlara əl tutasınız. Bilirsiniz, bəşər tarixinə baxanda bugünə kimi görmüşük ki, var, devlət, vəzifə bunların heç birisi insanın əlində əbədi qalacaq ünsürlər deyillər, əbədi qalacaq şeylər deyillər. Enində sonunda insan bu dünyanı tərk edəcək, enində sonunda əlindən bu vəzifədir, var, devlətdir, çıxacaqdır. İmam Əleyhisselam buyurduğu kimi, buyurur ki, əlində olana çox sevinmə, onsuz da sənin deyildir. Əlindən çıxana da çox kədərlənmə ki, onsuz da sənin əbədi əlində qalacaq deyildir. Ona görə də bəli, bu əlimizdə olan imkanat əbədi əlimizdə qalacaq deyil. Ancaq bu bir imtihan vasitəsidir ki, Allah bunun vasitəsi ilə bizi imtihan edir ki, görək, Allah mütəal sabah qiyamətin günü qəbirdə insandan sonra sual eləyəndə sual eləyəcək ki, əlində olan imkanatdan, əlində olan vəzifədən nə cür istifadə elədin? Bəli, əzizlərim, çalışaq xüsusilə də bu Allah ayında, məğfirət ayında, göyün qapılarının, rəhmət qapılarının açıldığı bir ayda çalışaq kasıbları və kimsəsizləri sevindirək. Bəli, bizim Müslüm Media Televiziyası haqqında istəyərdim bir kəlmədə qeyd edəyəm ki, bilirsiniz, 5 ildir Müslüm Media Televiziyası Gürcüstan Müsəlmanlar İdarəsinin nəzdində fəaliyyət göstərir və özünün cürbəcür müxtəlif verilişləri ilə xüsusilə də əlamətdar aylarda sizin xidmətinizə gəlir. Yəni, Ramazan ayında xüsusi proqramla, yəni bu 5 ildə sizin xidmətinizə, sizin görüşünüzə gəlmişdir və bu ildə istisna deyildir. İnşallah Ramazan ayı haqqında xüsusi bizim proqramımız vardır. O da budur ki, bu yaxınlarda bildiyiniz kimi Gürcüstan ruhaniləri də video görüntü vasitəsilə bir video konferans keçirdilər, video toplantı keçirdilər. Orada bir çox qərarlar alındı və bu qərarlardan biri də buydu ki, bu Ramazan ayı boyunca məlum, yəni ki, yayılan virusla əlaqədar olaraq Ramazan ayı boyunca yenə də məscidlərdə insanlar kütləvi bir araya gəlməsinlər. Tətbiq olunan, ölkəmizə tətbiq olunan qarantin şəraitinə aid, yəni ona uyğun olaraq insanlara evdən və televiziya vasitəsi ilə xütbələr eləsinlər və dinimizi, əkanımızı bu yolla insanlara satdırsınlar ki, bu yolda da yəni Müslüm Media Televiziyası inşallah sizin xidmətinizdə olacaqdır. Ruhanilər evlərdən, yəni karantin rejiminə uyğun olaraq evlərindən həm canlı yayın və həm də veriliş vasitəsilə, verilişlər vasitəsilə inşallah sizin xidmətinizə gələcəklər.
Mən Allah Taala'dan inşallah dua edirəm ki, bu dünyamızın, ölkəmizin başının üzərinə alan bu qara bulud, bu virus, bu pandemiya, bu epidemiya inşallah aradan geçsin və inşallah ölkəmiz və dünyamız və dünya müsəlmanları, dünya xalqları inşallah işıqlı günə çıxsınlar və bu bəladan və bu dünyamızı çənginə almış bu bəladan inşallah xilas olsunlar. Çox sağ olun. Bir daha Ramazanlı günləriniz mübarək olsun. Və salamu aleykum və rahmatullahi və bərakatuhu.